Salam dəyərli izləyicilər, İş Üzar səhərin ikinci saatındayıq. Bu saat ərzində əsas iki mövzu ilə bağlı müzakirələrimizi aparacağıq. Əlbəttə, digər xəbərlərimiz olacaq. Onların da şərhlərini biz sizə təqdim etməyə çalışacağıq. İlk anons edəcəyimiz mövzunu istəyirsə deyək. Bəzi ölkələrdə pandemiyanın 5-ci dalğası müşahidə olunur. Sərt karantin rejimi tətbiq edilir. Azərbaycanda nə gözlənilir? Həkimlə bu haqda danışacağıq. Və digər bir mövzumuz da olacaq. Azərbaycanda tikillərin təbii fəlakətə davamlılığı təmin edilirmi? Bu istiqamətdə təhlükəsizlik tədbirləri nə qədərdir? Bu istiqamətdə də geniş şəkildə danışacağıq və təbii ki, az öncə Rasimin söylədiyi artıq pandemiyanın 5-ci dalğasının dünya ölkələrinə yayılması istiqamətində də ekspertlərimizin geniş şərhləri olacaq. Amma ondan öncə bəzi yeni xəbərlər var. Gəlin, həmin xəbərləri diqqətinizə çatdıraq. Bəli, Müdafiə Nazirliyində sərhəddə qarşı tərəfin təxribatları nəticəsində baş verən döyüşlər təhlil edilib və noyabrın 20-sində Müdafiə Naziri General-Polkovnik Zakir Həsənovun rəhbərliyi ilə mərkəzi komanda məntəqəsində xidməti müşavirə keçirilib və bir sıra məsələlər geniş şəkildə müzakirəyə çıxarılıb. Eyni zamanda COVID-lə mübarizə məqsədi ilə evlərdə müxtəlif dərmanlardan, preparatlardan istifadə edirik. Bunlar düzgün istifadə olunmazsa ölümlə nəticələnə bilər. Bununla bağlı bir xəbərimiz var və Milli Məclisin Səhiyyə Komitəsinin üzvü Rəşad Mahmudov bu haqda deyib və o qeyd edib ki, COVID-lə bağlı antibiotiklərin, steroidlərin, antiviralların, yüzlərlə lazımız dərmanların istifadəsi ölüm gətirə bilər. Yeri gəlmişəm, bu məsələ ilə bağlı bizim müzakirəmizi biraz sonra həkimlə aparacaq. Bəli, geniş şəkildə danışacaq, amma Müdafiə Nazirliyinin də bir sıra yeni məlumatları çıxır və istəyərdik ki, onları da diqqətinizə çatdıraq. Son günlər dövlət sərhədində gedən döyüş əməliyyatları ilə bağlı bəzi sosial şəbəkə istifadəçiləri tərəfindən qeyri-rəsmi foto və video materialların paylaşılması Müdafiə Nazirliyinin rəhbərliyinin ciddi narahatlığına səbəb olub və Müdafiə Nazirliyinin məlumatında bu məsələ öz əksini tapıb və qeyd olunur ki, Azərbaycan ordusunun komandanı tərəfindən həyata keçirilən tədbirlər nəticəsində məxfilik rejimini kobud şəkildə pozaraq bu kimi paylaşımları edən bir qrup hərbi qulluqçu müəyyən olunub və həmin hərbi qulluqçuların ordu sıralarından tərxiz edilməsi barədə qərar qəbul edilib. Onların törətdiyi əməllərə hüquqi qiymətin verilməsi üçün toplanılan materiallar hüquq mühafizə orqanlarına göndərilib. Deməli, hansı hərbçilər ki, çalışıblar ki, fotolar, videolar yayımlasınlar və bu da təbii ki, dövlət sirrinin həm də yayılması kimi qəbul edilib və Müdafiə Nazirliyi bu istiqamətdə tədbirlər görüb, həmin hərbçiləri ordudan tərxis ediblər. İndi isə hüquqi müstəvidə hansı tədbirlər görüləcək, bu məsələ müzakirə edilir. Bütün bu məsələlər Müdafiə Nazirliyinin bugün keçirilən xidməti müşavirəsində xüsusilə qeyd olunub. Biz istəyərdik ki, elə həm dünyanın, həm ölkəmizin korona mənzərəsində diqqət yetirəcəyik və İlkin olaraq həkimlə müzakirəmizi aparaq, əgər xəbərlər yoxdursa. Bəli, gəl ilkin olaraq statistik məlumatları tamaşaçılarımızın diqqətinə çatdıraq, yoluxma vəziyyətini də müəyyən edək. Daha sonra isə həkim bu istiqamətdə öz fikirlərini bildirsin. Elə ilkin olaraq yoluxma hallarının. Söhbət bir həftədən gedir. 13 noyabr və 19 noyabr tarixlərində. 13 noyabrda 2001 nəfər bu xəstəliyə yoluxu. Müxtəlif günlər ərzində artımlar və azalmalar var. Dünən isə bu göstərici 2233 nəfər olub. Yəni, artım müşahidə olunur. Koronavirus səbəbi ilə baş verən ölüm hallarına da gəlin diqqət yetirək, görək nə qədər şəxs bu virus səbəbindən həyatını itirib. 13 noyabrda 19 nəfər idisə bu rəqəm, 14 noyabrda 29 nəfərə qalxdı və həftənin antirekordu 16 noyabrda yaşandı və 31 nəfər bir gündə COVID-19 səbəbindən həyatını itirdi. 19 noyabrda isə bu rəqəm 28 nəfər təşkil edir, yəni təxmini 20-30 arası rəqəmlər dövr eləyir. Ümumi koronavirus mənzərəsində ölkəmiz üzrə diqqət yetirsək, nəyi müşahidə edilir? Sağlanlar xəstələrin say nisbətində ötüb artıq. 13 noyabrda 2145 nəfər sağılıb. 13 noyabr tarixində xəstələnən sayı isə 2000 təxminən olub. Dünənki sağlanların sayına diqqət yetirsək, 2401 nəfər bu xəstəlikdən qurtara bilib, amma yoluxanların sayı isə 2233 nəfərdir. Bu nə dərəcədə yaxşı xəbərdir, həkim yəqin bizə deyəcək.
Aktiv xəstə sayına da gəlin nəzər yetirək, 13 noyabrda bu rəqəm 30.765 nəfəri təşkil edirdisə, artıq azalma var. 19 noyabra doğru bu rəqəm 29.568 nəfərə qədər enib. Bu deməkdir ki, baxmayaraq ki, yoluxma sayı artır, digər tərəfdən sağalanların sayında da ciddi artım müşahidə olunduğu üçün artıq aktiv xəstə saylarında da eniş görürük. Bu səbəbdən də məsələni müsbət dəyərləndirmək olar. Bir xəbər də var elə bu istiqamətdə, onu təqdim edək. Daha sonra isə studiyamızın qonağını da dəvət edib, geniş şəkildə onunla da müzakirə aparaq. Azərbaycanda bugünə kimi pandemiyayla mübarizəyə 43.551 tibbi personal və 574 könüllü 380 xaricdən dəvət olunan mütəxəssis cəlb edilib. Bunu təbbin xəstəliklərin kontrolu və profilaktikası departamentinin müdürü Yaqut Qarayeva Bakıda COVID-19 erkən və gecikmiş fəsadlar mövzusunda beynəlxalq konfransda çıxış eləyərkən deyib. Söyləyib ki, həkimlərin 44 günlük vətən müharibəsində də xidməti böyük olub. Vətən müharibəsi zamanı yaralanan şəxslərə 50.000 tibbi personal, 1.300 könüllü, 100 xaricdən dəvət olunan mütəxəssis xidmət göstərib. Təbii ki, elə bu açıqlamadan çıxış eləyərək bugün Azərbaycanda səhiyyə sistemi COVID-19-la mübarizənin öhdəsindən gələ bilirmi? Bu sual ətrafında da danışmağa çalışacaq və studiyamızın qonağı var. Bəli, qonağımız həkim Rauf Qasımovdur. Rauf həkim, buyurun. Hər vaxtınız xeyir olsun, Rauf həkim. Elə az öncə Yaqut Qarayevanın bir açıqlamasını səsləndirdik və qeyd olunub ki, 43.551 tibbi personal və 574 könüllü, 380 isə xaricdən dəvət olunan mütəxəssis COVID-19-dan mübarizəyə cəlb olunub. Sizin fikrinizcə, indiki mərhələdə rəqəmlər də kifayət qədər artıb. Azərbaycan səhiyyəsi COVID-19-la mübarizədə bunun öhdəsindən layiqincə gələ bilirmi, yoxsa bizim üçün, səhiyyəmiz üçün hələ də ciddi problemlər mövcud? Təbii ki, rəqəmlərdən də göründüyü kimi, yəni kifayət qədər çox insan bu prosesə cəlb olunub, bu COVID xəstələrinin müalicəsinə cəlb olunub. Mən elə hesab eləyirəm ki, öhdəsindən gəlir. Əgər dünya statistikasına baxsaq, nəzər yetirsək, yəni Azərbaycanda ölüm sayı dünya statistikasından müqayisədə ondan bir qədər aşağıdır. Yəni ki, əsas Yəni, insanları maraqlandıran insanların həyatını itirməməsidir və ümumi götürəndə Azərbaycanda ölüm faizi, ümumi yoluxanların sayına baxanda dünya orta statistikasından da bir qədər aşağıdır. Yəni, bu, əslində, gözəl nəticədir. Tək-tük ölkələr var ki, tək-tük dövlətlər var ki, bunlarda bu statistika, yəni ki, ölüm faizi ümumi yoluxanların sayına nisbətdə aşağıdır, yəni ki, ümumi bütün dünya səviyyəsində götürülən statistik məlumatlardan aşağıdır. Mən elə hesab eləyirəm ki, bu da bizim səhiyyənin bu məsələnin, yəni ki, bu COVID-lə mübarizənin öhdəsindən gəldiyini göstərir və onun yəni, sübutudur. Həkim, üçü də yaxındır ki, dünya, Azərbaycan bu xəstəliklə mübarizə aparır, amma yenə də bəzi uyğun olmayan dərman və preparatlardan istifadə olunur. Elə bununla bağlı Milli Məclisin üzvü, komitə üzvü Rəşad Mahmudov bir açıqlama yayıb. Yenə qeyd eləmək istəyirəm, antibiotiklər, steroidlər, antivirallar və yüzlərlə lazımsız dərmanların istifadəsi ölümlə nəticələnir. Söhbət nələrdən gedir və nədən istifadə etmək doğru deyil? Elə izləyicilərimizə məlumat verərsiniz. Deməli, bəzi bizim vətəndaşlarımız var ki, evdə özünü müalicə ilə başlayır və yaxud da qonşusunla bu xəstəliyi nə vaxtsa keçirmiş və yaxud da heç bu xəstəliyə aidiyyatı olmayan, yəni tibb işçisi olmayan insanların məsləhətinlə müalicəni aparır və bizdə bir qədər antibiotikləri öz başına istifadə çox inkişaf eləyib. Yəni, bütün dünyada inkişaf eləmiş ölkələrdə antibiotiklərin istifadəsində ciddi nəzarət var. Yəni ki, apteklərdən heç kəsə antibiotik həkimin resepti olmadan verilmir. Və nəyə görə? Çünki antibiotikin yan təsirləri kifayət qədər çoxdur və mənfi təsirləri kifayət qədər çoxdur. Yəni, təsəvvür eləyin ki, antibiotik nədir? Bu, bütün orqanizmin hüceyrələrinə təsir eləyən bir dərman preparatıdır. Həmçinin bilirsiniz ki, orqanizmdə milyardlarla orqanizmə lazım olan mikroblar var ki, yəni əsasən də onlar bağırsaq sistemindədir, yoğun bağırsaqdadır. Bunlar
həzm traktının, yəni bizim mədə-bağırsaq sistemin düzgün işləməsini təmin edir və həmçinin orqanizmin immun sisteminin normal vəziyyətdə olmasını təmin edir. Həddindən artıq bu antibiotiklərin istifadə olunması həmin normal mikrofloranı sıradan çıxarır. Bu normal mikroflora sıradan çıxması immun sisteminin zəifləməsi, immun sisteminin çökməsi deməkdir. Bu da ki, təbii ki, immun sistemi zəifləyirsə, virus bir qədər də baş qaldıracaq, bir qədər də daha sürətlə inkişaf eləyəcək və orqanizmin tamamilə sıradan çıxmasına və ölümünə gətirib çıxara bilər. Steroid preparatlar həmçinin, steroid preparatlara da təyinat var. Steroid preparatları elə kimə gəldi, nə vaxt gəldi təyin eləmək olmaz. Steroid preparatının istifadə qaydası necədir? Əgər orqanizmdə, yəni müəyyən mərhələdən sonra o virusun, mikrobun çox olduğu halda orqanizm onlara qarşı reaksiya göstərir və o reaksiya həddindən artıq güclü reaksiya olur. Yəni o reaksiyanı, yəni o reaksiya nəticəsində orqanizmin o immun sistemi hüceyrələri, hansıları ki yad zülalları, yad mikrobları aşkar eləyib, onları məhv eləyirlər. Onlar artıq öz hüceyrəsini də, orqanizmin öz toxumalarını, öz hüceyrəsini də tanımırlar və qarşısına nə gəlir, hansı hüceyrə gəlir, hamısını məhv eləyirlər. Bu mərhələdə o steroid preparatlar təyin olunur ki, həmin o immun sistemi, immun cavabını bir qədər zəiflətsinlər ki, yəni həddindən artıq güclü reaksiya verməsin orqanizm və öz toxumalarını, öz orqanlarını zədələnməsin. Bu mərhələdə verirlər ona. Yəni artıq ağciyərlərdə ciddi zədələnmə varsa, oksigen tələbatı varsa, saturasiya düşürsə, bu mərhələdə verilir. Amma bəziləri elə eşidirlər ki, tutalım ki, kimsə xəstəxanada yatır, müalicəsi gedir, pisləşə-pisləşə gedir, müəyyən mərhələdə artıq onun steroida ehtiyacı olur, steroid vururlar, sonra antibiotiklər vururlar, bundan sonra onda yaxşılaşma gedir. Bu hesab eləyir ki, hə, kim də soruşur qohumlarından, hamıya deyir ki, hə, pisləşə-pisləşə gedirdim, nəsə köçürürdülər, dərman vururdular, pisləşirdim, amma sonra prednizolon vurdular tutalım ki, və yaxud da filan antibiotik vurdular, yaxşılaşdım, düzəldim. Bu belə deyil, yəni hamısının özünün vaxtı var, göstərişi var ki, hansı mərhələdə hansı dərman preparatları vurulmalıdır. Antibiotikləri qan analizi olmadan, leykositlərin miqdarının artmasını görmədən, neytrofillərin artmasını görmədən təyin eləmək qəti qadağandır. Yəni ki, orqanizmdə göstərici olmalıdır ki, mikroblar baş qaldırıb, mikroflora inkişaf eləyib, həddindən artıq sürətlə inkişaf eləyir, onda antibiotiklər təyin olunmalıdır ki, bunlar deməli, baş qaldırmasın və öz normal vəziyyətinə qayıtsın. Patoloji, patogen mikroflora aradan qaldırılsın, patogen mikroflora məhv edilsin və yalnız normal orqanizmin öz mikroflorası qalsın. Həmçinin virus əleyhinə preparatlarda, yəni bu preparatların əksəriyyətinin demək olar ki, orqanizmə zərər verici təsirləri var. Bəziləri qaraciyərə gepatotoksik təsiri var, yəni ki, qaraciyəri zədələyirlər və bu preparatların təyinindən sonra qaraciyər göstəricilərin hamısında yüksəlmə qeyd olunur. Bəziləri mədə turşuluğunu artırırlar və mədədə koraların, sonra eroziyaların, qastritin, səpkilərin əmələ gəlməsinə səbəb olurlar. Ona görə bunları da nəzarətsiz necə gəldi, nə vaxt gəldi təyin eləmək olmaz. Hamısının öz təsir mexanizmi var ki, hansı preparat necə təsir eləyir və o təsir mexanizmindən asılı olaraq müəyyən xəstəliyin müəyyən dövründə təyin olunur onlar. Yəni, nə vaxt gəldi, necə gəldi təyin eləmək düzgün deyil. Bu, virusun qarşısını almır və əksinə, deməli, orqanizmi zəiflədərək virusun bir qədər də baş qaldırmasına və orqanizmi çöktürməsinə gətirib çıxarır. Ona görə də, yəni, həkim təyinatı olmadan və düzgün həkim təyinatı olmadan müalicə eləmək düzgün deyil, təbii ki. Həkim, təbii ki, bu istiqamətdə geniş şəkildə məlumatlandırdınız tamaşaçıları da, vətəndaşları da və ehtiyac olmadığı təqdirdə və yaxud da həkim məsləhəti olmadan söylədiniz ki, antibiotiklərdən istifadə əslində yol verilməzdir. Amma bugün dünyanı narahat edən əsas məsələ artıq pandemiyanın 5-ci dalğasının başlamasıdır və artıq Avropanın bir çox ölkələrində qaydalar kifayət qədər sərtləşdirilib. Avstriyada, məsəl üçün, vaksinasiya olunmayan
şəxslərin hətta ərzaq və yaxud da işə getmək üçün daha doğrusu bunların xaricində evdən çıxmasına icazə verilmir və digər ölkələrdə də Yunanistanda da Almaniyada da bu tərzdə qaydalar tətbiq edilir. Azərbaycanda hələ ki heç bir sərtləşdirmə yoxdur, ciddi bir sərtləşdirməyə getməmişik. Sizcə hansısa mərhələdə ölkədə də buna ehtiyac yaranacaq mı? Yoxsa elə bu şəkildə də düşünürsünüz ki davam etsə, yəni heç bir təhlükə yoxdur? Yəni hansı mərhələdə sərtləşmələrə gedilir? Əgər aktiv xəstələrin sayı həddindən artıq çox artırsa, yəni ki artıq xəstəxanalarda çarpayı resursu bitirsə, yəni ki artıq xəstə kimsə xəstələnəndə onu yerləşdirməyə yer azdırsa, yəni bu bir qədər də bir neçə gün ərzində tamamilə dolacaqsa və müalicəyə ehtiyacı olan insanlar müalicə ala bilməyəcəksə, yəni ona doğru gedilirsə, bu halda ağırlaşmalara deməli gedilir ki, yəni ki bu karantin qaydaları bir qədər ciddiləşir ki, bu səviyyəyə çatmasın. Yəni insanlar ehtiyac olduqda müalicəsini ala bilsinlər. Ya ev şəraitində və yaxud da xəstəxana şəraitində ehtiyac varsa bu müalicəyə xəstəxana şəraitində. Əgər bu səviyyə çatılmasa, yəni ki, aktiv xəstələrin sayı həddindən artıq çox artmasa, bu ağırlaşmalara getməyə ehtiyac yoxdur. Nəzərə alsaq ki, hər bir bu ciddi addımlar iqtisadiyyata öz təsirini göstərir və ölkə iqtisadiyyatını zəiflədir. Ona görə bunlara mümkün qədər getməmək lazımdır. Bunu bütün dövlətlər artıq bu prinsiplə deməli idarə olunur. Və Azərbaycanda da əgər elə bir ciddi artım olmasa, sadəcə olaraq insanlar gərək bir qədər ehtiyatlı olsunlar ki, bu addımları atmağa məcburiyyət yaranmasın. Yəni ki, asadə bir qaydalardır maskanın taxılması, yəni qapalı məkanlarda, qapalı yerlərdə maskanın taxılması və mümkün qədər ara məsafəsinin saxlanması. Bugün uşaqların beynəlxalq müdafiəsi günüdür və bugün daha çox müzakirə olunan danışılan məsələlərdən biri də ki, ondan ibarətdir. Uşaqları bu virusdan necə qoruyaq? Məsələn, bir sıra ölkələr artıq virusla mübarizə məqsədilə uşaqların da peyvənd olunmasını tövsiyə edirlər. Bu mənzərə istəyərdim sizin fikirləriniz bilə. Ümumiyyətcə, bütün dünya qəbul eləyib ki, bütün dünya deməli, tibbi asosiasiyalar və ümumiyyətcə, Ümumdünya Səhiyyə Təşkilatı qəbul eləyib ki, bu virusdan qorunma yolu əsasən peyvəndlənmədir. Yəni, bu qaçılmazdır. Ona görə fikir verirsinizsə, hansı ölkələrdə ki, peyvəndlənmə çox sürətlə gedib, İngiltərəni götürək, yəni ən çox peyvənd olunmuş deməli, əhalinin sayına görə İngiltərədir və İsraildir. Bu ölkələrdə düzdür, virus mutasiya uğrayanda, yeni bir ştam çıxanda o ştama qarşı ola bilsin ki, davamiyyət az olsun bu peyvəndin. Yəni ki, insanlar yoluxsunlar. Amma bu yoluxmaya baxmayaraq, İsraili götürək, misal üçün, oranın da əhalisinin sayı təxminən Azərbaycanın əhalisinin sayına qədərdir. Yəni 10 milyon civarındadır. Ştam dəyişiləndə yeni ştam getdi, İsrailə çatdı və gündəlik yoluxma orada az idi. Birdən-birə 11 minə gündəlik yoluxma 11 minə qədər qalxdı. Amma ölüm faizi demək olar ki, sıfıra bərabər idi. Yəni gün ərzində ən çox ölüm halı hadisəsi 1-2 nəfər idi. Yəni bu özü çox gözəl, əla bir nəticədir. Həmçinin İngiltərədə, baxmayaraq ki, yoluxma sayı vaxtaşırı olaraq, periodik olaraq yüksəlir, qalxır, amma ölüm faizi çox aşağı olur. Yəni, ölənlərin sayı az olur. Nəyə görə? Çünki əhali peyvəndlənib, yoluxsa belə, yəni insanlar yoluxa bilərlər. Yoluxması elə də təhlükəli deyil. O baxımdan təhlükəlidir ki, ətrafdakıları yoluxdurmasın. Amma ölüm yoxdursa, yəni buna bir müddətdən sonra, əhalinin hamısı peyvəndlənəndən sonra bu xəstəliyə biz adi baxacağıq ki, yəni ki, bu karantin qaydaları da tamamilə hamısı aradan qaldırılacaq, maskalar da və s. sadəcə olaraq insanlar peyvənd olunmalıdır ki, bu xəstəliyə tutulanda ölməsinlər. Yəni ki, burada əsas məqsəd ondan ibarətdir ki, bu xəstəliyin həm qarşı yayılmasının sürətini azaldır bu peyvənd. Çünki 60-70% təxminən qorunması var, bəziləri 80-90%-a qədər çatır. Yəni ki,
bu peyvənd olunmuş insanların immunoglobulinin miqdarından asılı olaraq 60-70% və yaxud da belə deyək 60-90% arasında yoluxmayacaqlar. Yəni 100 nəfərdən 60-90-ı yoluxmayacaq, amma 10 nəfər, 30 nəfər arası, 40 nəfər arası yoluxa bilərlər. Amma bu yoluxanlar da birinci reanimasiyaya düşməyəcəklər, yəni ağır vəziyyətə düşməyəcəklər. Hal-hazırda da yəni reanimatoloqlarla mən vaxtaşırı olaraq bu COVID xəstəxanalarındakı reanimatoloqlarla da danışıram. Yəni reanimasiyada iki peyvənd və yaxud da indi artıq çox insanlar üçüncü peyvənddə olunur. Yəni bu iki peyvənd və yaxud da üç peyvənd olunan insanların içərisində reanimasiyada yatan yoxdur. Yəni bu onu göstərir ki, tək bu Azərbaycanda deyil, bu dünya statistikasıdır. Yəni İngiltərədə əhalinin əksəriyyəti ikinci peyvənd çoxdan olub, artıq booster, yəni ki, üçüncü peyvəndi başlayıblar, çox sürətlə o da gedir. Yəni, insanlar bu xəstəliyə yoluxurlar, amma ağır vəziyyətə düşmürlər, reanimasiyaya düşmürlər, ölmürlər bu xəstəlikdən. Əsas məqsəd ondan ibarətdir. Yəni, hər bir xəstəlik var, əsrlər boyu qrip də olub, paragriplər də olub, adi soyuq dəymə də olub və digər xəstəliklər də olub. Bu xəstəliklər nəyə görə indiki koronavirus kimi təhlükəli deyil idi? Çünki insanlar o xəstəlikdən ölmürdü və yaxud da ölüm faizi çox cüzi idi. 0,1, 1/100, 1/1000 səviyyəsində idi. Ona görə bu xəstəliklər heç kəsi elə narahat eləmirdi, heç kəs onlarla maraqlanmırdı. Çünki ölüm yoxdur. Əsas məqsəd ölüm faizinin aşağı olmasıdır. Əgər insanlar bu xəstəlikdən ölməsə, bu koronavirus da adi digər qriplər kimi bu xəstəliyə yanaşılacaq. Sadəcə olaraq hamı çalışacaq özünü qorusun ki, bu xəstəliyə tutulmasın ki, işdən qalmasın, özünü narahat hiss eləməsin, öskürəyi olmasın, temperaturu yüksəlməsin və s. Amma bu xəstəlik artıq indiki kimi bu cür qorxulu, təhlükəli olmayacaq. Yəni, əsas məqsəd bundan ibarət. Təşəkkür edirik, həkim minnətdarıq sizə. Ətraflı şəkildə təhlillər apardığınız üçün, studiyamızın qonağı olduğunuz üçün. Belə, dəyərli izləyicilər, təbii ki, bu istiqamətdə kifayət qədər həkimimiz geniş təhlillər apardı. Elə yeni xəbər var, istəyərdik ki, onu da diqqətinizə çatdıraq. Əgər məktəbdə 6-7 müəllim arasında yoluxma olarsa, onların tədris apardığı siniflər təhlil olunur və müəllimlərin daha çox sinifə girdikləri, daha çox insanla ünsiyyətdə olduqları müəyyənləşdirilir. Bu fikirləri Təhsil Naziri Emin Əmrullayev deyib. Onun sözlərinə görə, qaydalara görə ünsiyyətdə olan şəxslər müvəqqəti karantinə alınırlar. Bu səbəbdən ayrı-ayrı siniflər və məktəblərdə distan təhsilə keçid olacaq. Tədris ilinin əvvəlindən təxminən 50-yə yaxın məktəbdə belə hal müşahidə edilib, əsasən böyük şəhərlərdə baş verir deyə Təhsil Naziri vurğulayıb, çünki onlarda sıxlıq daha çox olur. Ümumilikdə Azərbaycanda 4450-yə yaxın məktəbin olmasını nəzərə alsaq, söyləyib ki, 50-yə yaxın məktəb kifayət qədər kiçik rəqəmdir. Və hesab edir ki, əslində bu rəqəm biraz arta bilər, amma yenə də təhlükəli bir hal yoxdur. Çünki 4450 məktəbdən yalnız 50-sində bu hal müşahidə edilib. Görək sonraki mərhələdə məktəblərdə vəziyyət necə olacaq? Emir Əmrallayevin digər müsahibəsində də, daha da jurnalistlər açıqlamasında da bu sualın cavabı var. İstilik sistemi ilə bağlı, istilik problemləri necə həll olunacaq və onun sözlərinə görə dünən axşam olan məlumatları əsasən 60-a qədər məktəbdə istiliklə bağlı problemlər olub, bəzi məktəblərin daxilində müəyyən də problemlər var və aradan qaldırılır. Bakıda 85-90% məktəbdə istilik artıq var. Digər məktəblərdə isə qarşıdakı həftələrdə aidiyyəti qurumlarla birgə problemlər aradan qaldırılacaq. Təhsil Naziri Emin Əmrullayev jurnalistlərə açıqlamasında belə deyib. Bəli, bu istiqamətdə son məlumatları təqdim etdik və bir daha xatırladaq ki, bugün Ağdamın azad olunmasından düz bir il ötür və ötən ilin bugünü Azərbaycan ordusu, təbii ki, Azərbaycan ordusunun şücaəti nəticəsində Ağdam azad olundu. Çünki əgər ordumuz bu qədər qəhrəmanlıqla vuruşmasaydı, 10 noyabr bəyanatı da imzalanmayacaqdı və təbii ki, 10 noyabr bəyanatı da diplomatiya sahəsindəki uğurumuz idi və nəticədə
20 noyabrda Ağdam Azərbaycana təhvil verildi. Elə Ağdamla bağlı bir məlumatımız var. Qalib ordunun əskərləri Ağdamda xidmətlərini davam etdirirlər və fotolar, videolar olacaq. Artıq izləyirsiniz həmin görüntüləri. Və elə birinci il dönümü münasibəti ilə rayona media tur təşkil olunub. Kütləvi informasiya vasitələrinin nümayəndələri səfər çərçivəsində Müdafiə Nazirliyinin azad olunmuş ərazidə dislokasiya edilmiş bölməsinə baş çəkiblər və təbii ki, bölmədə yaradılan şəraitlə tanış olublar. Bu bölmə bu ilin iyulunda yaradılıb. Təbii ki, azad olma sonrası yeni bölmələrin istifadəyə verilməsi də gözlənilirdi və iyulda da bu bölmə yaradılıb. Və şəxsi heyət üçün yüksək səviyyədə sosial məişət şəraiti də təmin edilib. Az öncə də kadrları gördünüz. Bir sözlə, ordumuzun igidləri hazırda da bizim müdafiəmizi həyata keçirirlər və ötən ilin bu günü də Ağdam Azərbaycana məhz Azərbaycan ordusu sayəsində təhvil verildi. Digər bir xəbərimiz də var, daha doğrusu bu məlumat dünən yayımlanıb. Söhbət Niderland mətbuatından gedir və Niderlandda fəaliyyət göstərən Anavətən qəzetində Azərbaycanın 44 günü müharibəsi və eyni zamanda 16 noyabr hadisələri ilə bağlı təxribatçı məqalə yayımlanıb. Və bununla bağlı həmin Niderlandda fəaliyyət göstərən Azərbaycan icması nümayəndələri də buna qarşı reaksiya veriblər. İstəyərdik bu haqda danışaq. Bu təxribat nəyə lazımdır? Niyə Avropanın mərkəzində Azərbaycan reallıqlarını hələ də görmək istəmirlər? Niderland Qadınlar Birliyinin sədri Maysə Ağamirzəyevə suallarımızı cavablandıracaq. Maysə xanım, hər vaxtınız xeyir olsun, salamlayırıq sizi. Hər vaxtınız xeyir. Maysə xanım, zaman-zaman Niderland mətbuatında belə informasiyaların əks olunduğunu da görmüşük. Elə 44 günlük müharibə müddətində də və ötən bir il ərzində də davamlı şəkildə bu hallar baş verib. Və son təxribatlardan sonra da yenə də eyni halı müşahidə edirik. İstəyərdik buna dair məlumatları siz bizə verəsiniz və siz Azərbaycan cəmiyyəti olaraq Niderlandda yaşayan hansı tədbirləri görürsünüz? Təşəkkür edirəm bu sualla mənə müraciət etdiyiniz üçün. Mən bildirmək, məlumat üçün bildirmək istəyirəm ki, mən Maysə Ağamirzəyeva, Ana Vətən Avropa-Azərbaycanlı Qadınlar Birliyinin sədri və Niderland-Belçika Azərbaycanlıları Koordinasiya Şurasının 4 əlaqələndiricisindən biriyəm. Qeyd etmək istəyirəm ki, sizin də vurguladığınız kimi 44 günlük müharibə vaxtında da burada Hollandiyada Azərbaycan əksinə, əleyhinə çox yazılar yazıldı. Ancaq biz də Azərbaycan ictimaiyyəti olaraq bu yazıların qarşısını almağa çalışdıq. Mənim məsələn, keçən il ən çox oxunan ermənipərəst bir qəzetdə, Trau qəzetində onların yazdığına reaksiya olaraq, cavab olaraq bir məqaləm çıxdı və bunu yayınladılar. Bu da təbii ki, tərəfimizdən yaxşı qarşılandı, sevindirici hal idi. Bundan əlavə də sizin dediyiniz kimi ayın 16-sında, bir neçə gün bundan əvvəl, Niderlandın Xalq qəzetində, Volkskrant qəzetində yenə də Azərbaycan əleyhinə yazılar yazılmağa başladı. Halbuki bizim o qədər şəhidimiz oldu, bir ailənin ikinci övladı şəhid oldu və biz də Azərbaycan ictimaiyyəti icması olaraq təbii ki, buna səssiz qala bilməzdik. Və ilk öncə mən qəzetə həmən bir mail vasitəsilə elektron məktub göndərdim və burada qeyd olunanların tamamilə yanlış olduğunu, heç bir əsası olmadığını vurğuladım. Çünki onların qeyd etdiyinə görə orada nə qədər ermənilər o ölübdür, güya biz Azərbaycanlılar on minlərlə erməniləri öldürmüşük, amma tarixən heç belə bir şey olmayıbdır. Yəni, ona görə də qəzetdən, redaksiyasından həmən dəqiqə mənə cavab gəldi və üzrxahlıq eləyərək kobud səhvlərini düzəldəcəklərinə söz verdilər. Hətta mənə təşəkkür də elədilər ki, bu dərəcədə ayıq olduğum üçün. Onu da qeyd etmək istəyirəm ki, bu məktubu sadəcə mən göndərməmişəm. Bu məktubu
səsimə səs verən burada yaşayan digər Azərbaycanlılar, o cümlədən Niderland Azərbaycan Odlar Yurdu Cəmiyyəti var, onun sədri Firəngiz xanım da bunda çox aktiv iştirak etdi, eyni cavab ona da gəldi. Ondan əlavə, bilirsiniz, Real TV-nin Avropa təmsilçisi burada da, həm də bizim ana vətən təşkilatının üzvüdür, Xatirə xanım, ona da eyni cavab gəldi, Nərgiz xanıma da. Və bu sevindirici haldır ki, Azərbaycanlıları artıq dinləyirlər, cavab verirlər. Heç bir əsası olmadan belə yanlış məlumatları yayılmasına təbii ki, biz qarşı qala, yəni biz laqeyd qala bilməzik. Təşəkkürümüzü bildiririk sizə, Maysa xanım, və uğurlar arzuluyuruq. Ümid edək ki, ən azından edilən təzdiqlər nəticəsində Niderland mətbuatında da belə informasiyalar bundan sonraki mərhələdə yayımlanmayacaq. Dəyərli izləyicilər və dünyanın müxtəlif yerində yaşayan azərbaycanlılar da birləşərək bu şəkildə mübarizə aparacaqlar. Yeni məlumatlar da var və Fitch Rating Agentliyi açıqlama verib. Ona dair də geniş şəkildə həm xəbərləri təqdim eləyəcəyik, həm də müzakirəmiz olacaq. Bəli, Fitch Beynəlxalq Rating Agentliyi dövlət neft şirkətinin müstəqil kredit profilini B+ səviyyəsində qiymətləndirir və əsas məhdudiyyətin yüksək borcun kapitalın dəyərinə nisbəti olduğunu bildirir və bu nisbət yüksək olsa da qeyd olunur ki, nəzarət altındadır. SOCAR-ın 2020-ci il performansı tənzimlənən daxili qiymətlər və güclü ticarət əməliyyatları səbəbindən zəif beynəlxalq neft qiymətlərinə baxmayaraq kifayət qədər güclü olub deyə agentliyin açıqlamasında qeyd olunur və həmçinin vurğulanır ki, şirkətin bu və daha yüksək beynəlxalq neft qiymətləri 2021-ci ilin yanvar ayından etibarən tənzimlənən yanacağın qiymətlərinin artması ilə gəlirlərini bərpa edəcəyi gözlənilir. Yəni Fitch Rating Agentliyinin əslində ümidi var ki, neft qiymətləri artdığı üçün SOCAR-ın da gəlirləri bərpa olunacaq. Yəni Fitch Beynəlxalq Rating Agentliyinin proqnozlarına əsasən Azərbaycanın suveren reytingində SOCAR BB+, yəni stabil dəyərləndirir. Ümumiyyətlə, bu nə deməkdir? Yəni, yanacağın dəyərinin, qiymətinin artırması, dünya bazarlarında neftin qiymətinin artırılması SOCAR-ın dəyərinin artırmasına təsir edə bilibmi? İstəyərdik SOCAR-ın sözcüsü İbrahim Əhmədovla bu haqda danışaq. Hər vaxtınız xeyir olsun, İbrahim bəy. Salamlayırıq sizi. Salam. İbrahim bəy, istəyərdik elə bu reyting göstəricisinə diqqət yetirək. Suveren reytingdə BB+ stabil. Bu haqda ilkin olaraq məlumatınızı alaq. SOCAR bütün maliyyə göstəricilərini mütəmadi olaraq beynəlxalq reyting agentliklərinə təqdim edir və bu agentliklərdə əməkdaşlıq etməkdədir. Və bizim suveren reytingimiz hər il açıqlanır və son illərə baxsaq görərik ki, stabil bu səviyyədə qalmaqdadır. Hətta ötən ilin böhran vəziyyəti belə tüm dünyada, nəinki neft sənayesində, başqa iqtisadiyyatın başqa sahələrində də müşahidə olunan böhran da bizim reytinglərimizə mənfi təsir göstərməyib və bugün neftin qiymətinin qalxması şirkətin gələcək fəaliyyəti haqqında daha nikbin proqnoz yaradır. Bu onunla bağlıdır ki, SOCAR son 10 illikdə və ya 10 illiklərdə üzərinə götürdüyü maliyyə öhdəliklərinin dayanıqlığını sübut edə bilmişdir beynəlxalq reyting agentliklərinə. Hər bir şirkətin müəyyən kreditləri, borcları olur, hər bir şirkətin başqa qurumlar qarşısında maliyyə öhdəlikləri olur. Lakin əsas məsələ odur ki, bu maliyyə öhdəliklər hansı layihələr üçün götürülüb? Bu layihələr bu götürülən öhdəlikləri qarşılaya biləcəkmi və hansı müddətdə qarşılaya biləcək, şirkət bu öhdəliklərin qaytarılmasında hər hansı bir problemlərlə üzləşəcək ya yox və buna uyğun olaraq maliyyə agentlikləri şirkətin reytingini müəyyən edirlər və şirkətin reytingi başqa kənardan maliyyə öhdəliklərini götürmək üçün və ya refinansə etmək üçün, təkrar maliyyə əməliyyatlarını həyata keçirmək üçün olduqca əhəmiyyətli bir göstəricidir. Çünki şirkətə tətbiq olunan faizlər də bundan asılıdır. Yəni, bizim reytingimiz nə qədər yaxşı olarsa, nə qədər yüksək olarsa, SOCAR götürdüyü kreditlər müqabilində bir qədər az faiz ödəyəcək. Bu, yəni, Azərbaycan dövlətinin və SOCAR-ın və Azərbaycan xalqının xeyrinədir. Nə qədər aşağı olarsa, bir o qədər çox faiz ödəyəcək və bu qayda bir bütün şirkətlərə qarşı demək olar ki, tətbiq olunur. SOCAR son illərdə bütün kredit və digər ödənişlərində heç vaxt gecikməyə yol verməyib və stabil olaraq ödəyib
bəzən qarşımıza refinansiya imkanları çıxır. Yəni, maliyyə bazarını bir növ bazar kimi təsəvvür edə bilərsiniz ki, bir dəfə kredit götürübsünüzsə, bu demək deyil ki, bu kreditin şərtləri və yaxud da bu kredit özü ömürlük, yəni sona qədər qalacaq, onun təyin olunan müddətinə qədər qalacaqdır. Ola bilər ki, 2 il sonra, 3 il sonra, 1 il sonra qarşımıza daha sərfəli bir kredit imkanı çıxar, başqa bir bank tərəfindən bir təklif olar. Siz əvvəl götürdüyünüz o nisbətən az sərfəli şərtlərlə bağlı əldə etdiyiniz krediti yeni kreditlə əvəzləyə bilərsiniz. Yəni, başqa yerdən daha sərfəli, daha aşağı faizlə kredit götürüb, əvvəl götürdüyünüz krediti bağlaya bilərsiniz və nəticədə qazanırsınız, yəni refinansiya edib maliyyə durumunuzu daha da yaxşılaşdıra bilərsiniz. Bunun üçün, yəni daha yaxşı şərtləri əldə etmək üçün bizim bizə kreditlərin əldə etmək baxımından reytinglərin yüksəkliyi vacib məsələdir və bütün şirkətlər mütəmadi olaraq bu cür əməliyyatlarla məşğul olur. Ona görədir ki, heç bir şirkət tam olaraq öz vəsaitləri ilə demək olar ki, işləmir. Həmişə hər bir layihədə həm öz vəsaiti olur, həm də kənardan cəlb olunan vəsait olur. Bu, ona imkan yaradır ki, şirkət öz vəsaitləri ilə daha çox iş görə bilsin. Təşəkkürümüzü bildiririk sizə. Minnətdarıq ətraflı məlumata görə, bəli, artıq neft qiymətlərinin artması, SOCAR-ın da gəlirlərini bərpa etməsi istiqamətində rol oynayacaq deyə elə Beynəlxalq Agentlik də bu məsələni söylədi və elə İbrahim bəy də bir daha detalları diqqətimizə çatdırdı. Belə, artıq verilişimizin sonuna doğru yaxınlaşırıq və bir daha xatırladaq ki, bugün Ağdamın azad olunmasından bir il ötür və ötən ilin bugünü 10 noyabr bəyanatının şərtlərinə əməl edilərək Ağdam Azərbaycana təhvil verilib və Azərbaycan yenə də tarixi torpaqlarına qovuşub. Bununla yanaşı həm də Qarakənd faciəsinin də il dönümüdür. Artıq 30 il öncə bu faciə baş vermişdi. 22 nəfər həyatını itirmişdi. Biz verilişimizin birinci hissəsində həmin şəxslərin 11 şəxsin adını sizə xatırlatdıq. İstəyərdik ki, digər şəxsləri də xatırlayaq. Onların sırasında Fövqəladə Vəziyyət rayonu komendantı Nikolay Jinkin də var. Hətta Qazaxıstan Daxili İşlər Nazirinin müavini Sanlal Serikov da olub. Milis general-mayoru Mikhail Lukaşov və polkovnik-leytinant Oleq Kaçirev də onlar siyasındadır. Dövlət katibinin müşaviri köməkçisi Rafiq Məmmədov, telejurnalist Ali Mustafayev, ASTV-nin işıqçısı Arif Hüseynzadə də bu siyahıda olub. Video operator Fəxrəddin Şahbazov və helikopter heyətinin komandiri Vyacheslav Katov və digər şəxslər də var. Yəni, onların sırasında helikopter heyətinin üzvləri var. Onlar Gennadi Damov, Dmitri Yarvinko olublar. Belə, dəyərli izləyicilər, 30 il bu hadisələrdən ötür və biz verilişimizin birinci hissəsində də məlumatları diqqətinizə çatdırmışdıq ki, əslində, vertolyotun ilkin olaraq qayaya çırpılması fərziyyəsi irəli sürülmüşdü, amma daha sonra məlum oldu ki, Ermənistan həmin vertolyotu hədəf alıb və nəticədə də Azərbaycanın siyasi elitası öz həyatını itirib, yəni onların arasında kifayət qədər hökumət nümayəndələri yer alıb. Artıq verilişimizin sonuna doğru yaxınlaşırıq və sizə xoş həftə sonu arzuluyuruq. Sabah da hava mülayim keçəcək, yağmur gözlənilmir. Bu səbəbdən də elə çalışın ki, istirahətinizi xoş istədiyiniz formada təmin eləyə biləsiniz. Biz isə sizinlə gələn həftə yenidən görüşəcəyik. Özünüzə yaxşı baxın, hələlik. Növbət həftə noyabr ayının 2-sində yenidən görüşmək ümidi ilə. Sağ olun, sağlıqla qalın.